Paytaxta əsən güclü külək mayın 8-i səhər saatlarından tədricən mülayimləşəcək. Hidrometeoroloji proqnozlar bürosunun direktoru Gülşad Məmmədovanın sözlərinə görə, gün ərzində küləklə bərabər günəşli hava müşahidə olunsa da, axşam saatlarında Bakıda və Abşeron yarımadasında yağış yağması ehtimalı da var. Bugün müşahidə olunan külək sabah gündüz saatlerinden tədricən mülayimləşəcək. Ve çok doğru gediriz, bir qədər de günəşli hava şəraiti müşahidə olunur. Hava şəraiti dəyişkən olur, sizden yağmur sözlüm. Lakin akşam gecəyə doğru yarımadan bəzi yerlərində yağış yağacağı da ehtimal olunur. Qeyri-sabit havanın bölgələrdə mayın 10-una dək davam etməsi gözlənilir. Ümumiyyətlə, bölgələrdə yağıntılı və küləkli, yağıntılı və qeyri-sabit hava şəraiti birinci 10 günün sonuna dək davam edəcək. Bəzi yerdə şimşək çıxacaq, fasilələrlə yağış yağacaq. Ayrı-ayrı bölgələrdə isə yağıntıların intensivləşəcəyi, dolu düşəcəyi də ehtimal olunur və gözlənilən intensiv yağışlarla əlaqədar çaylarda suluğunu atacağı, bəzi dağ çaylarından isə qısa müddətli daşqın və sel keçəcəyi də istisna olunmur. Qeyd edək ki, mayın 6-sı axşam saatlarından başlayaraq ölkə ərazisində güclü şimal-qərb küləyi əsir. Küləyin maksimal sürəti 30 metr saniyə olub.